İyunun 14-ü Yazıçılar Birliyinin Natəvan zalında şair Reyhan Kənanın sayca 4-cü olan Alova Atılan Ürək adlı kitabının təqdimatı keçirilib. Tədbirdə şairin qələm dostları və yaxınları iştirak ediblər. Onlar öz çıxışlarında Reyhan Kənanın həyat və yaradıcılığından söhbət açıblar. Bugün çox gözəl bir tədbirə yığışdıq. Reyhan xanımın Alova Atılan Ürək kitabının təqdimatına çox gözəl, səmimi bir ortam keçdi. Səbəbkarı təbrik edirəm, uğurlar arzu edirəm. Reyhan Kənanı uzun illərdir tanıyıram. Bizim Mirzə Cəfər Sabir Ədənə Mərkəzi kitabxanada Pərvanədə mədəsimiz var idi, oraya gəlirdi. Orada onun kitabları çıxdı, orada onun şeirləri Yaşılar Birliyinin ədəb orqanlarında çap olundu. Yəni oradan qanadlandı. Bayaq da dediyim kimi, onun şiirlərində çox böyük inkişaf var. Yəni şair gərək öz şiirlərini inkişaf etdirsin, dünəndə qalmasın. Və bu mənada Reyhan şiirləri çox öz taliyyəsinə, təcrübəsinə uyğun çox inkişaf edibdir. Mən Reyhan xanımı 15 ildir tanıyıram. Amma elə bilirəm ki, biz əkiz bacıyıq. Biz həm ruhən yaxınıq, həm şeiriyyət cəhətdə yaxınıq. Bizim sözümüz, söhbətimiz həmişə bir olub. O çox mərd qadındır. Həm şairi kimi, həm insan kimi. Mən ona bu kitab təqdimatında uğurlar arzulayıram. Demək istədiklərimi misralara çevirib oxucularımla dərdləşirəm deyən şair təqdimatla bağlı öz düşüncələrini bizimlə də bölüşdü. Hər bir yazıçının və şairin öz kitabını təqdim eləməsi, oxuculara təqdim eləməsi çox böyük və məsuliyyətli bir işdir. Mən bugün çox həyəcanlıyam, kitabımı təqdim elədim. Bu mənim sayca 4-cü kitabımdır. Bu kitabda mən dünyəvi şeirlərimi, öz dünyəvi şeirlərimi, balaca uşaqlar üçün yazdığım şeirləri, qəzəlləri və hekayələri daxil eləmişəm kitaba. Kitabın adı Alova Atılan Ürək adlanır. Bu mənim hardasa uşaqlıq illərimin də Alovun mənim həyatımda qoyduğu izlə bağlıdır. Kitabımı ona görə belə adlandırmışam. Yəni, elə bil sanki Alovda ütülən arzular, xəyallar, ümidlərimi mən bu şeirlərimdə yenidən həyat vermişəm. Bildirək ki, şairin bundan öncə Həyatdan Şirin Yuxular, Anamın Gözyaşı Dəniz və Hardasa Əsməmiş Külək Yatır adlı kitabları da işıq üzü görüb.